zahmet olmasın yoldan çıkıp. 10 nəfərə deyilmiş cavab və yaxud 3 nəfərə deyilmiş cavab. Eyni şeydir. Yani biz de üz üstüyle. Bir de bu axırın bir şey. Elə 3 nəfər olaraq gəlin ona rəhbərliyim, qəbul eləsin sizi. Siz de burada parkda gözləyin. Cavab olsa eyni olacaq. Mən də sizə göstərirəm. Yəni dərdimizi anlatmağa bir adam lazımdır ki. Biz həmişə demişik, çox sağ olsun prezidentimiz ki, bizim balalarımız bugünkü günü nəvələrimizdən söhbət gedir ki, İraqda əziyyət çəkmirlər. Hamısı azad, Azərbaycan məktəblərində hamısı təhsil alır, bağçasına gedir. Hər bir şey sadəcə bu dəqiqə bizim narahat edən o hemen bu belə-belə balaların anası aclıq aksiyası keçirir İraqda Rusafa həbsxanasında. Bütün TikTok, bütün internet, bütün bu dəqiqə dövlət qurumlarından biz nə istəyirik? Balalarımızı gətirin Azərbaycana. Azərbaycanın Allah'a şükür elə güc strukturları var ki, onları bir dəqiqənin içində oradan çıxardar gətirər. O qızlar nəyin günahkarıdır? Ərlərinə qulaq asıblar. Ərlik deyib dur gedə filan yerə. Valla sən də yoldaşma desin ki, dur gəzməyə gedirik, gedəcəksən. İnsan, hər bir insan xəta eləyə bilər müəllim. Hər bir insan xəta eləyə bilər. Bizim evlatlarımızın yeganə xətası ərlərinə qoşulub bu dövlətə getmək olub. Bugünkü günü onun əzabını, onların xırda körpələrlə biz analar çəkirik. Mənim dövlət qurumundan yeganə istəyim orada həbsdə olan 121 Azərbaycanlı qızın 5 gündür aclıq aksiyası keçirdərək Azərbaycana dönməklərini istəyirlər. Dövlət prezidentimizə məktub ünvanlayıb var oradan. Dövlətimizin birinci prezidentinə məktub ünvanlayıb var oradan. Bütün sosial durumlardan xahiş edirlər. Onların Azərbaycana gətirilməsində bizim möhtərəm prezidentimiz kömək əlini uzatsın bizim qızlara. Bizim dövlətdən istədiyimiz yeganə istəyimizdir ki, biz qocalmışıq. Bugün başımızı qoyub ölsək, bizim balalarımıza baxan da olmayacaq. Vallahi öləcəklər acından oradan. Allah and olsun. Dünən 10 nəfər halını itirib, huşsuz vəziyyətdə götürüblər qospitala. Heç nə də eləmir. Ərəbin nə vecinədir mənim balam ölür. Ərəbin nə işinə qalıb mənim balam ölür. Ölən mənim balamdır. Onun balasıdır, onun balasıdır. Hər bir yenə də deyirəm, insanın xətası ola bilər. Valla heç kim heç nədən sığortalı deyil. Biz nə bilirik ki, sabah kimin başına nə gələcək? Bilirsən evə gedəndə başına nə gələcək? Aparıb da ərdir, aparıb gedib bu ev. Başa düşdü, biz də deyirik ki, bax nümayəndəliyi, oranın rəhbərliyi. Deyir ki, 4 nəfərdən ibarət, onlardan rəhbər ki, nümayəndə gəlsin, qəbul olunsun, 4 nəfərə verilmiş cavab və yaxud 10 nəfərə verilmişsin, eyni olacaq. Həmşə bir olur deyil, amma indirası deyil. Aşağıda oturmuş xanım, parkda oturur. Parkda oturmuş. Həmşə onlarına tən tək geçmişəm. Sağ ol, oro yıxılıb, sən belə şey olmayı bax. Verin də, qoyun, görə dərdinizi deyək də. Həmişə getmişik, ora çıxıblar, danışıblar, eləyiblər də. Gör uşaqlar nə dərəcə el çatıb ki, deyir ki, sumka alın, bizi sumkaya yığın, analarınızı yanına göndərin. Gör körpələr nə dərəcə el çatıblar. Özünüzü təqdim edin. Özümə adım Ahilədir. Mənim qızım da oradadır. İki nənə uşağın gətirib dövlətimiz, indi də biz dövlətimizdən istəyirik ki, anaların gətirsinlər. Gətirsin analarını, uşaqlar dözmür, onlar aclıq keçirsinlər. Kürəkəniniz aparıb? Mənim kürəkənim, öz yoldaşı ilə gedib ora, Türkiyədən keçib ora. Onlar da analar da övladlarını istəyirlər. Biz balalarımızdan ayrılmışıq, onlar da balalarından ayrılıblar. 5 gündür yemirlər, aclıq keçirdilər, hamı üzülüb, əldən düşüb amma orada. Bir baxsın, dövlətimizdən biz bunu istəyirik. Dövlətimizdən, prezidentimizdən xahiş edirik ki, bizim balalarımıza kömək eləsinlər oradan gəlməyə. Onları balalarına qovuşdursunlar. Günahsız, heç bir terrorla məşğul olmayıblar, heç bir iş görməyiblər orada. Evdə oturub uşaq saxlayıblar. Onların nə işləri var? Nə cinayətləri var ki, onları orada əsir saxlayırlar? Heç bir cinayətləri yoxdur onların. Bəli, İraqda Rusaf həbsxanasıdır. Xeyr, yoldaşları yoxdur. Heç yoldaşlarını axtarmırıq. Yoldaşlarından söhbət gedə bilməz. Sadəcə qadınlar heç vaxt savaş meydanında olmayıblar. Sizin tələbiniz yalnız qız. Bizim tələbimiz ancaq qızlarımızın Azərbaycana gətirilməsidir. Nə qədər müdafiə edir? Balalarına qoysunlar. Qüsurlu balaları var. İraqda olduğu əksəriyyəti uşaqlar qüsurludur. Həbsdədir.
xəstədirlər. Baxa bilmirik, xəstə adamam. Baxa bilmirəm. Dövlətindən xahiş edirəm. Xahiş edirəm. Mənim iki gəlinim oradadır. Ərlərinin qüsurudur. Gətirsin vətəninə. Nə cəzası var burada versin. Çox xahiş edirəm dövlətindən. Varsa burada versin. Amma demin, amma ki, ərlərinin qüdazına gediblər. Ərlərinə qoşulub gediblər ki. Sizin qızlar neçə il əsirdir? Birinə 21 il, birinə 15 il. Birinə ölüm, birinə ömürlük, birinə hərəyə bir iş səçiblər. Hamıya. Öldürülənlər var orada. Yox, yox, edamı ləğv eləyiblər, edam yox. Mənim. Biz prezidentə səs vermişik. Dövlətimizdən xahiş edirik. Yolda dayanmayaq. Xahiş edirik. Yolda dayanmayaq. Baxsınlar bu işə. Bizim Azərbaycan vətəndaşı hüquq mühafizə orqanlarına vəkil olmadan, ərəb dili bilmədən onlara qeyri-qanuni həbs cəzaları verilir. Kimə deyək, qara gedək, hər yerə. Bax, 3 gün, 4 gündür ki, biz elə bu yollardayız. Gedirik, gəlirik, hər yerə gedirik, gəlirik, hər yerə. Azərbaycanın 4 dənə güc strukturu var. Dünən Nazirlər Kabinetində olmuşuq. Milli Təhlükəsizlik Komitəsində olmuşuq, Xarici İşlər Nazirliyində olmuşuq, Prezident aparatına qəbula yazılmışuq, Nazirlər Kabinetinə qəbula yazılmışuq. Dövlətdən yeganə istəyimiz, dövlətdən yeganə istəyimiz balalarımızın Azərbaycana gətirilməsinə yardımcı olsun Prezidentimiz. Vitse Prezidentimiz. Necə şərait yaratdınız ki, getdi vatandaş? Biz heç evladımızı hansı ana istəyərdik ki, balası getdi? Getdilər, qeyri-qanuni yolla, ərlərinə qoşuldular, Türkiyə də işləmək adı ilə Azərbaycandan getdilər Türkiyədən Türkiyədən getdilər biz dedi ki biz Türkiyə işləməyə gedirik. Hə, mənə evdə söhbət olub. Mənə dedilər ki Türkiyəyə işləməyə gedirik. Mən bu dərəcəyə dedim ki ay bala birdən o yan bu yan gedər. Dedi yox xala mən uşaqlarımı odun alovun içinə atmaram. Mən işləməyə gedirəm. Bax məni belə aldadıb çıxıb gediblər. Oradan da keçiblər İraka. İndi iki uşağına qalmışdı orada uşaqları dövlət gətirib indi də analarını gətirsinlər. Gətirib gəlmişsən uşaqları sağ ol. Allah razı olsun. Bəs sizə demədi ki mənim yoldaşım mən aparır. Yox, yox, heç biri heç nə demədi. Heç biri heç nə demədi. Bilmirəm, mən heç nə bilmirəm. Telefonla da hər şey danışdım. Boşaldın səkini. Biz də dövlətdən nə istəyirik? Xahiş edirik ki, onları Azərbaycanda. Dobruzova ahilə. Dobruzova ahilə. Ahilə. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.